Ermənistandakı vəziyyətə diqqət yetirək, çünki vəziyyət gərgindir. Kilsə və hakimiyyət kəsişməsi, çəkişməsi biraz da kəskinləşib. Bu kontekstdə Paşinyan əgər kilsəni ittiham eləyirsə, kilsənin də Paşinyanla bağlı bəzi faktları üzə çıxarmaq cəhdləri var. Buna dair isə siyasi şərhçi Mübariz Göçlü ilə danışacağıq. Mübariz bəy, hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir olsun. Əlbəttə ki, Mübariz bəy, Paşinyan çox ciddi sürətdə kilsəni hədəfə alır, amma bəzi açıqlamalar da verilir. Artıq Paşinyanın, ümumiyyətlə Paşinyan hökumətinin bu qırmızı xətləri keçdiyinə dair siqnallar ötürülür. Düzdür, əslində Paşinyan biraz ehtiyatla davranmağa çalışır, əlində olan faktları bir o qədər də açmır. Amma gəlinən bu nöqtədə Paşinyan hökumətinin qırmızı xətləri keçdiyini deyə bilərik, yoxsa hələ bunu demək üçün tezdir? Təşəkkür edirəm. Qırmızı xətlər deyəndə ki, Paşinyanın açıqladığı faktlara kilsənin, Qaraginin cavab verməsi lazımdır. Tutarlı və əsaslı şəkildə. Yəni, ittihamlar sıradan ittihamlar deyil, çox ciddi məsələlərdir. Və mən hələ kilsənin belə bir tutarlı cavab verdiyinin də şahidi olmamışam. Ümumiyyətlə, bir neçə ay əvvəl kilsə bir keşişi qabağa saldı və təkcə kilsə deyil, həm də Daşnaqsutun ideyasında olan partiya və qüvvələr və xaricdəki diaspor təşkilatlarının dəstəyi ilə radikal qruplar Keşiş Qalstanyanı qabağa saldılar və hətta İrəvana qədər yürüyüş elədi, İrəvanda aksiya keçirdi, amma o nəticə alınmadı və kifayət qədər insan aksiyalara toplaşmadı və aksiya demək olar ki, nəticəsiz başa çatdı. İndi artıq Qaragin özü, kilsə özü birbaşa Paşinyana qarşı, erməni hakimiyyətinə qarşı, hökumətinə qarşı hərəkətə keçiblər. Və bu savaşda da kilsənin qalib gəlmə ehtimalı yüksək deyil. Çünki o qədər dəstəklənirmi xalq tərəfindən, ermənilər tərəfindən bunu müşahidə eləmək mümkün deyil. Və əgər bu şəkildə gedərsə, Paşinyan islahatlar adı altında kilsəni dövlətə, hökumətə açıq desək, özünə tabe etdirmək istəyir. Orada müəyyən bir dəyişikliklərlə ictimai nəzarət filan adı altında strukturlar qurmaqla kilsəni özünə tabe etdirmək və daha dəqiq desək, artıq dövlət işlərinə açıq müdaxilə və təsir imkanlarını minimuma endirmək istəyir. Və kilsənin də təklif etdiyi məsələlər, Paşinyana qarşı olan məsələlər, ondan sonra Paşinyanın Azərbaycanla apardığı danışıqlarda, aparılan proseslərdə kilsənin təklif etdiyi məsələlər məhsul məsələlərdir. Yəni, erməni xalqı bu işlərin sonunu görmür. Yəni, nə təklif edirlər? Deyək ki, bundan əvvəl Qalstanyan da aksiya keçirəndə təkliflər səsləndirirdi. Yəni, yenidən Azərbaycanla müharibə eləməkmi? Yenidən Qarabağa hücum eləməkmi? Yəni, ermənilər üçün bu dəhşətli bir məsələdir. Çünki artıq Azərbaycanın gücü ortadadır. Yəni, bu mənada kilsənin apardığı mübarizədə Paşinyanın belə deyək ki, bir parlaq bir fiqur olaraq kilsəyə qarşı mübarizə aparır və qalib gəlir məsələsi deyil. Burada həm də kilsənin də, radikal qrupların da artıq təklif etdikləri məsələlərin köhnəldiyini, dalana dirəndiyini və real olmadığını xalq anlamaqdadır. Yəni, həm də burada Azərbaycan faktoru, belə deyək də, Türkiyə faktoru həm də dolayısıyla Paşinyanı bir növ xilas edə bilən amildir. Mübariz bəy, təşəkkürümüzü bildiririk sizə fikrinizi bildirdiyiniz üçün bu aktual məsələyə dair.